Dəyərli dostlar, satışı bir neçə gün ərzində vacib olan. Demək, bu evi 3 gün bundan öncə satışa çıxartmışdıq. Qarşıda gördüyünüz bax, bu hissə giriş qapısıdır. Demək, satışa çıxartmışdıq, ev alıcısı tərəfindən 400 AZM beh qoyuldu və satışını dayandırdıq. Alıcının şəxsi problemi çıxdığından evdən və behdən imtina elədi və tək hal-hazırda satışdadır və satışı da yubadıldı evin. Bu evə görə çoxlu dostlarımız əlaqə saxlamışdı bizimlə. Beh qoyulduqdan sonra zəng eləyən dostlarımıza dedi, satılıb. Təkrar satışdadır. Bugünkü gündə 40 min AZN, həyətlə maşın girən, qoşadaş, kürsülü ev yoxdur. Son qiymət 40 min manatdır. Təcili formada gəlib heç kim 100 aşağı, 500 aşağı deməsin. Bugünkü gündə 40 min manatda bu cür ev bu ərazidə yoxdur. Xırdalan şəhərində Pajarniya texnikuma yaxın, mərkəzi bir ərazidir. Həyəti də var, rahatlıqla avtomobil daxil olur. Ev bundan ibarətdir. Ətraflı məlumat üçün yuxarıda qeyd olunan nömrə ilə əlaqə saxlayın. Sağ olun, salamat qalın, təcili formada.